Qubadlı rayon icra hakimiyyətinin, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının, Gənclər və İdman İdarəsinin birgə təşkilatçılığı ilə Stansiya Sumqayıt ərazisində yerləşən Əbülfəz Mehdiyev adına Qubadlı Şəhər Musiqi Məktəbində 28 may müstəqillik günü münasibəti ilə Heydər Əliyev müstəqillik və qələbə yolunun bayraqları mövzusunda tədbir keçirilib. Müstəqillik gününə həsr olunan film nümayiş olunub. Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Xoşqədəm Aliyeva qeyd edib ki, Azərbaycan Xalq Cümhuriyyətinin dövlətçiliyi tariximizdən mühüm yeri var. Şərqdə ilk parlamentli respublik olan Azərbaycan Xalq Cümhuriyyəti gərgin və mürəkkəb ictimai siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərsə də, onun qısa müddətdə həyata keçirdiyi tədbirlər xalqımızın tarixində silinməz iz buraxıb. Milli dövlətçilik ənənələrimizin bərpası işində böyük rol oynayıb. Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov diqqətə çatdırıb ki, 1991-ci ildə Azərbaycan yenidən öz müstəqilliyinə qovuşub. Lakin 1991-1993-cü illər Azərbaycanın müstəqillik tarixinə durğunluq, özbaşınalıq, hakimiyyət daxili hərc-mərclik illəri kimi həkk olunub. Azərbaycan özünün əsl müstəqilliyini ümummilli lider Heydər Əliyevin qayıdışından sonra əldə edib. 1993-cü il iyununda xalqın təkidli tələbi ilə hakimiyyətə gələn Heydər Əliyev özü ilə bərabər Azərbaycana həqiqi müstəqillik gətirib. Gənclər və İdman İdarəsinin rəisi Natiq Abbasov vurğulayıb ki, bugün Azərbaycanın demokratik və iqtisadi inkişafı, hüquqi, dünyəvi dövlətin formalaşdırılması dövlət müstəqilliyinin bəhrəsidir. Heydər Əliyev siyasi kursunu layiqincə davam etdirən Prezident İlham Əliyev xalqımızın tarixi keçmişinin öyrənilməsi kimi məsələləri daim diqqət mərkəzində saxlayır. Çıxışlardan sonra tədbir konsert proqramı ilə davam etdirilib. Sonda Yeni Azərbaycan Partiyasının bir qrup fəal gəncinə Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının fəxri fərmanları təqdim olunub. Şəmistan Fikrətli, Valid Bəxtiyaroğlu, Dünya TV.